Moskva kreyserinin batması ilə Rusiya müharibədə ən ağır itkisini verdi. Rusiya Müdafiə Nazirliyi ilk açıqlamasında gəmidə yanğın baş verdiyini bildirdi. Ukrayna ordusunun mətbuat idarəsinin rəisi Nataliya Humenyuk gəminin batma səbəbinin yanğınla əlaqəli olmadığını, Neptun raketləri ilə vurulduğunu qeyd etdi. Bildirdi ki, hücumdan əvvəl pilotsuz uçuş aparatları uçuruldu. Beləliklə radarlar məşğul edilərək gəminin diqqəti başqa istiqamətə yönləndirildi əşə bu olub zrobleno bulo. Silah sursatların partladılması faktı bir daha göstərir ki, onlar Ukraynanı məhv etmək üçün doldurulublar. Lakin Ukrayna silahlı qüvvələri müdafiəyə hazırdı. Digər gəmilər onu xilas etməyə çalışsalar da, hətta təbiət də Ukraynanın tərəfində olub. Tufan xilas etmə əməliyyatları və təxliyələrin aparılmasına imkan verməyib. Təəssüf ki, əməliyyatın bütün təfərrüatlarını açıqlaya bilmərəm. Bizdə olan məlumata görə, zərər o qədər ciddidir ki, gəmi döyüş qabiliyyətini itirib. Biz güclü dəlil gözləyirik. İşğalçı ölkənin bəyanatı bizim üçün inandırıcı sübut deyil. Moskva kreyseri 16 mənzilli qanadlı raketləri daşıya bilir. 170 kilometrlik hədəfi vurma mənzilinə sahib bu texnika 5000 tonluq gəmiləri batırma gücünə malikdir. Bu qədər gücə sahib kreyserin 2 Neptun raketi ilə vurulduğu bildirilir. Mütəxəssislərin fikrincə, kreyserin batması Rusiyanın Qara dənizdəki gücünü azaltdı. Eyni zamanda Rusiyanın müharibədəki etibarına zərbə endirdi. Ukrayna ordusu üçün isə yeni bir qələbə idi. Bu gəminin Rusiya üçün maddi itkisidir var. Belə ki, bu Kremlin müharibədə itirdiyi ən bahalı texnikadır. Kreysər gəmisinin maliyyə tutumu 750 milyon Amerika dolları civarında qiymətləndirilir. Maliyyə də tutumuna maliç olan bir cəmi idi və bütün bu müharibənin 51-ci gündə Rusiya buna qədər bu həcmdə bu maliyyə və ə, qarşılığında ola bilən böyük bir itkiyə məruz qalmamışdı. Bunların ən böyük ikisi sayıla bilər. Təbii ki, bundan əlavə Moskva kreyser gəmisinin Qara dəniz akvatoriyasında Rusiya başqərək jahanın xüsusən də flatiliyanın Əsas idarə edici orqanı sayla bilərsiniz. Moskva kreyseri SSCB dövründə Ukraynada hazırlanıb və 1979-cu ildə dənizə buraxılıb. İlkin adı Slavo olub. 1999-cu ildə Moskva olaraq dəyişdirilib. Soyuq müharibədə bu gəmi vasitəsi ilə nüvə silahları daşınırdı. Bir vaxtar SSCB-nin admiral gəmisi sonradan Rus donanmasının Qara dənizdəki əsas gücünə çevrildi. Gəmi S-300 hava hücumundan müdafiə raketləri ilə təchiz edilmişdi. Moskva gəmisindən müharibənin ilk günlərində Qara dənizdəki ilanada səndə doğru edilən hücumlarda istifadə olundu. Təəssüf ki, Qara dəniz donanmasının ürəyi artıq sualtındadır.